Uca rayon Məşələşmə Kitabxana Sistemin 35 saylıq Yarəbəli Filial Kənd Kitabxanasının kitabxanası Mehdiyeva İlhana bugün sizlərə Beynəlxalq Süd Günü münasibətilə qısa məlumat verəcəm. 21 sentyabr Beynəlxalq Süd Günüdür. BMT bu günü 1981-ci ildə təsis edib və bu tarix Ümumdünya Atəşkəs Günü kimi elan edilib. Dünyanın 192 ölkəsi yekil olaraq bu qərarın lehinə səs vermişdir. 21 sentyabr nəinki yalnız xalqlar arasında, həmçinin ailələrdə, məktəblərdə köhnə zorakılığa qarşı mübarizənin əldə olunmasına nail olmaq üçün planet insanları üçün çox vacibdir. Beynəlxalq Sülh Günü BMT-nin Nyu-Yorkdakı baş qərargahında yerləşən sülh zənginin çalınması ilə başlayır. Yaşasın mütləq dünya sülhü sözləri yazılıb. Təəssüf ki, ən sülhsevər xalqlardan biri olan dünyanın ən tanıyan ölkəsinin vətəndaşları Ermənistanın ölkəmizə təcavüzü nəticəsində öz vətənlərində dirəyinə dirilmişlər. Uzun illər ərzində qurdular ev eşiklərindən, torpaqlarından, sərvətlərindən məhrum olublar. Bu illərdə Azərbaycan həmişə münaqişəni sülh yolu ilə aradan qaldırılması istiqamətində mühüm addımlar atıb. Görkəmli dövlət xadimi, ümummilli lider Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıtdıqdan sonra hər şeydən ən əvvəl böyük müdrikliyi və uzaqgörənliklə qan tökülməsinin qarşısını aldı. 1994-cü ilin mayında atəşkəs haqqında müqavilə imzalandı. Bu həm də dövlətimizin sülh arzusunun ifadəsi idi. Qoy həmişə sülh olsun, xalqımız, dövlətimiz sülh və əminəmanlıq içində yaşasınlar.